Birden de kaldırdım mesela ve nispeten bu istikamette hareketliliği oldum. Yani bir daha bakın başka bir meselene yani bu narkotik maddeler dediğimiz daha bu kesin sefer dediği yani bir daha bakın ne bileyim patıdı, şişedi, kakostu filan da bu yani en ucuz ve en el satımlı narkotik maddelerdi ki artık nenki Bakıda, Bakının müxtəlif məhlələrində bu yayılıb. Artık bütün regionlarda yayılıb. Artık gəncliyimiz məhvə gedir. Ve təəccüblüsü, təəssüflüsü bilirsiniz nədir? Bunların qarşısını almırlar. Biz hüquq mühafizə orqanlarına, baxın mən indi konkret rayon adı çəkmirəm, amma burada biləcəklər hansıdır. Baxın bizə bugün biri gəlib, vətəndaşın biri bizim dostumuz, deyir ki, filan rayonunda insanlar yığışdı, getdi, həmin o narkotik satanı döydülər. Həmin narkotik satanı heç nə eləmədi, hüquq mühafizə orqanı gəldi, həmin o insanları, o döyənləri apardı ki, siz xeyr ola cəmaatı döyürsün. Yəni baxın, Kubinka, Papani, nə bilim, Sabunçu, filan bu yerlerde doludur. Bu insanlar hüquq mühafizə orqanları niye bu işle məşğul olmuyor? Mənim Hüquq maraqlı mühafizə bir. Bak orqanları. bu kim satır hamı bilir. Hansı məhəllədə kimdir bunu satan hamı bilir. Məhəllədə bilirlər, tində bilirlər, bucaqda bilirlər. Satanı yok gedib alanı tuturlar. Demek siz marağındasınız ki kiməsə satdın sən gedib onu alanı tutasan da. Yani bununla bağlı, bakın ben buradan deyirəm. Əgər bununla bağlı o hüquq mühafizə orqanları, o polis rəisləri, bu əməllərini yığışdırmasa gələn səfərlərdə biz artıq faktlarla, rayonların adlarından, məhlələrin adlarından, orada satanların Bəllidir, adlarından hamı tanıyır. bilir. Bəlkə Hamı hamı bilir. bilir. Bəli. Yığışdırın da qardaş bunu. Zaten siz alırsınız da, yığırsınız da, yiyirsiniz. Heç olmasa bu gələcəyimizlə oynamayın, Bəhlidir, gənclikle bəli. oynamayın. Orta məktəb 8-ci sinif uşaqlarına düşüb narkotik istifadəsi. Qardaş siz, Yaşasın. yəni heç olmasa aman deyin o gənclər böyüsün ki, sabahlarda rüşvət ala biləsiniz da. Bu 8-ci sinif uşağı sən narkotika dadandırsan 3 il 4 il sonra dünyasını dəyişəcək.